Ağa, buraya 40 kişilerin ayağıdır. Bak buraya kardeş, maaşımda yoktu. O başdan beləsi düzülüb deyib. Bir baxın, 50 minlə göstərdiyim var. Onlar beləsi, pişdən beləsi, dönüb deyib, beləsi maaşındır. Yaxşı, deyicilən bir 100 maaşım var idi. Bak maaşınlar beləsi, bak oya da pişdi, belə dönübdü, ta oya can maaşındır. Kardeş, o çöpüğün üstünə can maaşındır. Baxsaz, o 40 pişləkdə də maaşım var idi, bak təhdüb maaşın gəlib. Elə 10 dənəyə yaxın da oldu, bak 50 minlə göstərdiyəm, bak o oldu bir yer. O ikisi, o üçü, 10 dənəyə can oldu 40 pişləkdədir. Deyib, bir də 70-80 dənə maaşım var idi. Buradan toypaq pulu, Azərbaycan toypaq pulu istəyir. Deyir, toypaq pulunu töhmüncə qoymayacağım gedərsiz. Bizə də yolluq bəlan bir 100 metri, 200 metri bu yanlıq deyir, oya erməninin toypağıdır. Yəni bu ya, əlan duyduğumuz yer. Deyir, gedin ha, bizim toypaqdan çıxın eşiyəcək erməninin toypağına. Ta bizim toypaq pulunu gətirəsiz və ya siz verməsəz qalasız otayda. Əlan biz burada 70-80 maaşında, bu 70-80 maaşın 5 saatin ərzində yarışıbdır. Yəni bu əlan səhəyəcən qalsa, bu ya olacaq 200 dənə maaşım. Deyir, toypaq pulun vey mincə getməyəsiniz. Erməni maaşını da çıxır, gedir, gəlir. Erməni ilə işi yoxdur. Fəqət bu İran maaşını ilə işi vardır.